biz işgalden azat edilmiş torpağlara geçirik. İstikamet Ağdam şehri. Ağdam şehrini ve işgal altında olmuş Ağdam rayonunun torpaklarını biz bir gülle atmadan azat ettik. Düşmanı düğüş meydanında mağlup ederek mecbur ettik ki Ağdam rayonundan düşman çekilsin. Bakın müdafiə xətti. Ağdam şəhərinə qədər bir neçə müdafiə xətti var idi düşmənin. Bakın. Bakın bir dənə də müdafiə xətti. Sağda da düşman tarafından dağılmış Azerbaycan vatandaşlarının evleridir. Dünya görsün ki vəhşi düşmən nə günə qoyub bizim kəndlərimizi. Hansı vəhşilərlə biz düz üzəydik. Hansı vəhşiləri biz məğlub etmişik. Bütün dünya bunu görməlidir. Bir dənə də salamat bina yoxdur. Hamısını dağıdırlar. Sağda da var. Sol tərəfdən hamısı dönüb binadır. Evlərimizi, kəndlərimizi dağıdıb, torpaqlarımızdan istifadə edib. Bütün hərbi cinayətlərə görə düşmən cavab verəcək. Ağdam şəhərinə də biz jurnalistləri, o cümlədən xarici jurnalistlərini dəvət edəcək. Diplomatik korpus nümayəndələrini dəvət edəcəyik. Thank you.
Kaldırdığın bayrak eşk olsun. Daha fazla video izlemek için kanalımıza abone olabilir, ilk izleyen olmak isterseniz bildirimleri açabilirsiniz.